həyatımda dönük olan günlərdən biri oldu. Gözümün nuru ilə, ürəyimin qanı ilə yazdığım Kürdəminin ilk şəhidi Adəm Əliyevə həsr etdiyim gözlərindən gülən şəhidim kitabımın ilk təqdimat günü oldu. Bu təqdimat günündə mən Asifa anaya, mənə dəstək olduğu üçün təşəkkürümü bildirirəm. Qarşısında dərin ehtiramla baş əyirəm. Allah Asifa anamıza sağlıqlı ömür versin. Adəm balamızın məkanı cənnət, məqamı uca olsun inşallah. Bu tədbirin düzənlənməyi də mənə mənəvi dəstək olan, öz qapısını açan, qapılarını açan daha doğrusu Heydər Əliyev adına mərkəzin rəhbərliyinə, işi qüvvəsinə, kollektivinə öz dərin təşəkkürümü bildirirəm. Minnətdarlığımı bildirirəm ki, bu gözəl, ulu öndərimizin adını daşıyan məkanda bizə şərait yaratdılar. Şəhidimizin adına yazılmış, həsr olunmuş kitabımın məhz ilk təqdimatı məhz ulu öndərin adını daşıyan mərkəzə oldu. Naminə xanıma öz minnətdarlığımı bildirirəm, kollektivinə təşəkkür edirəm. Buradan hər birinizin, şəhid ailələrinizin hər birinin qarşısında dərin ehtiramla baş əyirəm. Bu mənim 8-ci kitabımdır və bundan sonra mən özümə söz vermişəm ki, qələmim yazdığı qədər, ürəyim vurduğu qədər mən yazmağa davam edəcəm və Akifaniyə bir söz vermişəm, buradan onu bir daha səsləndirirəm. Akifaniyə, nə qədər ki, mən varam, öz kitablarımda olmasa belə sizə söz verirəm, Adəm tanıdığım yazarların kitablarında yer alacaq. Çox sağ olun, mənim dəyərli həmkarım Dəniz xanım, hər zaman mənim yanımda olan, şeirlərimi gecə gündüz saatin fərqi olmadan səsləndirən, şeirlərimə, mənim yazdığım şeirlərə isti nəfəs verən Dəniz xanım Yüzgəmə öz təşəkkürümü bildirirəm. Buradan bizim inşallah yeni layihəmiz var, Qarabağdan gələn sonra o layihənin xeyirli uğurlu olmağını diləyirəm. İnşallah gələn təqdimatlarınızda yəqin ki, bu mərkəz yenə də öz qapılarını bizim üzümüzə açacaq. Çox sağ olun, minnətdaram, var olsun Azərbaycanım, yaşasın Azərbaycanım. Elə sözümün sonluğunda da ulu öndərimizin bir sözünü həmişəki kimi əlimdə bayraq tutaraq deyirəm ki, mən fəxr edirəm Azərbaycanlıyam, mən fəxr edirəm Azərbaycan Respublikasının vətəndaşıyam. Yaşa Azərbaycanım, odlar yurdu Azərbaycanım daima yaşasın. Yalnız zəhmət keçmə daxtar bir oğludur. Çünki Adəm buna arxan eləmişdir mənə. Məktəb tutaranda mən durdum ama artıq hər şey geridə qalıb. Bundan sonra bizim həyatımız çox güzel olacaq. Artıq məktəbi tutaranda elə bilərdim ki, mən dünyanın ən xoşbəxt anası eləmişdir. İki oğlu xoşbaşına böyütmüşdür. Şəhərdəki balıqlarımız var, çıxardı.